Çempionat dayanıb hamı öz evinə gedib, mən də Bakıya qayıtmaq istəyirəm. Bu sözləri Bosniya və Hersaqovinanın Çelik klubunda çıxış edən futbolçu Elvin Yunuszadə deyib. Çox şükür sağlamlığımda problem yoxdur. Artıq bir gündür hava limanında qalmışam. Bakıya reis yoxdur. Məcbur İstanbulda qalacağam. Qeyd edək ki, millimizin sabiq üzvü Çelik klubu ilə mövsümün sonuna qədər müqavilə imzalayıb.